Nərimanov rayon Azadlıq prospektində yerləşən 205 nömrəli yaşayış binasının sakinlərinin təbii qaz problemi uzun illərdir həllini tapmır. Gün ərzində mütəmadi olaraq artıb azalan qaz təzyiqi və üstəlik mavi yanacağın tez-tez kəsilməsi sakinləri sözün əsl mənasında boğaza yığıb. ATV-nin qaynar xəttinə müraciət edən vətəndaşların probleminə aydınlıq gətirməyə çalışdıq. Nərimanov rayonu Azadlıq prospekti 205 ünvanındakı yaşayış binasında 104 ailə olmaqla 240 sakin yaşayır. Onların sözlərinə görə 2016-cı ilin əvvəlindən başlayaraq binaya təbii qazın verilməsində bir sıra problemlər yaranıb. Günün müxtəlif saatlarında, xüsusilə gecə qazın təzyiqi artır ya da ki azalır. Bir çox hallarda isə qazın verilməsi tamamilə dayandırılır. Səhər saat 7-də verəcəklər, saat 9-da kəsəcəklər. Düz saat 1-ə qədər, 2-yə qədər, olub 4-ə qədər. Bilirsiniz, elə bir şam yanır. Gəl, indi xorey bişir, çay qızdır, yemək gidizdir, evi dolandır. Problemlə əlaqədar dəfələrlə aidiyyatı qurumlara edilən müraciətlər isə cavabsız qalıb. Birdən aşağı olur, sonra birdən gürültüyle qalxır. Gecə gündüz belədir. Biz qorxuruq ki, partlayış əmələ gələr. 2016-cı ildən yazırıq bütün aidiyyatlı orqanlara. Onlar hamısı göndərirlər ərzəmizi Nərimanov rayona. Nərimanov rayonu bir saatlik qazı verir, sonra köynə adətlə. Gecə durub görürük, kombi sönüb. Təzədən nə vaxtsa verirlər, yandırırıq, evlər buza dönür qışın günündə. Məsələyə Azərqaz İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Ceyhun Səfərov münasibət bildirərək qeyd etdi ki, problem nəzarətə götürülüb. Xətai Nərimanov ölçü qovşağından qidalanan kəmər üzərində müəyyən təmir işləri aparılır. Həm sizin vasitənizdə olan müraciət əsasında, həm də bugünə qədər vətəndaşlar tərəfindən daxil olan müraciətləri əsas götürərək bu proses tam nəzarətə götürülüb. Yaxın vaxtlarda burada qaz şəbəkəsinin yenilənməsi və bir sıra zəruri təmir işləri həyata keçirildikdən sonra həmin abonentlərimiz də qazdan normal şəkildə istifadə edə biləcəklər. Bir sözlə, söz verildi ki, 5 ildir davam edən problem qısa zamanda həll ediləcək. Mövzunu diqqətdə saxlayacağıq. İsmail Əmirli, Tural Qasımov, ATV Xəbər.